Koreya hükümeti Azərbaycanda kəhrizlərin bərpası layihəsinə 1,2 milyon dollar vəsait ayırıb. Bunu Beynəlxalq Konfransda Koreya Beynəlxalq Əməkdaşlıq Agentliyinin ölkə üzrə direktoru Moon Young Hyun deyib. O bildirib ki, bu layihə tamamlandıqdan sonra 8 min məcburi köçkünün öz yurt yuvalarında təmiz su ilə təmin olunacağına ümid edirlər. Ağdam, Ağcabədi, Bərdə, Füzuli, Gəncə, Qazax, Göranboy və Göygöl rayonlarının ərazisində 40-a yaxın kəhrizin bərpası nəzərdə tutulur.